Salam əziz izləyicilər, təhsil gündəliyi ilə yenidən qarşınızdayıq. Məlum səbəblərdən bu dəfə verilişi evdən hazırlayırıq. Beləliklə, həftə ərzində baş verən təhsil yeniliklərinə nəzər salaq. Ötən həftədən başlayaraq müddətli əmək müqaviləsi əsasında işləyən müəllimlərlə müddətsiz əmək müqaviləsinin bağlanması məqsədi ilə onlayn müsahibələr keçirilib. Mynix-dən namizədlərin şəxsi səhifələrinə onlayn müsahibə barədə ətraflı məlumat göndərilib. Bakı şəhəri üzrə müddətli əmək müqaviləsi ilə çalışan müəllimlərlə onlayn müsahibələr artıq yekunlaşıb. Mayın 7-dən etibarən digər şəhər və rayonlar üzrə ümumi təhsil müəssisələrində müddətli müqavilə ilə çalışan müəllimlərlə mərhələli şəkildə onlayn müsahibələr keçirilir. Həmin namizədlərin şəxsi səhifələrinə müsahibənin keçirilmə tarixi və saatı barədə məlumat göndərilib. Bəzi ucqar bölgələr üzrə namizədlərin texniki problemlərə görə onlayn müsahibələrdə iştirakına şərait yaradılması ilə bağlı Nazirliyin qaynar xəttinə müraciətləri nəzərə alınaraq yerli təhsil idarəetmə orqanları tərəfindən onlara müvafiq şəraitin yaradılması təmin olunub. Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva da onlayn müsahibələrin gedişatını yaxından izləyib. Ötən həftə Təhsil Naziri Ceyhun Bayramov Heydər Əliyevin anadan olmasının 97-ci il dönümü münasibəti ilə şagirdlər arasında keçirilmiş ən yaxşı təqdimat müsabiqəsinin qalibləri ilə onlayn görüş keçirib. Nazir ən yaxşı təqdimat müsabiqəsinin müstəqil Azərbaycan dövlətinin qurucusu Heydər Əliyevin zəngin irsinin şərəfli həyat və fəaliyyətinin gənc nəsil tərəfindən davamlı olaraq öyrənilməsi baxımından əhəmiyyətini qeyd edib. Qalibləri təbrik edərək onlara uğurlar arzulayıb. Müsabiqənin final mərhələsində Respublikanın müxtəlif şəhər və rayonlarında yerli mərhələnin qalibləri olmuş 82 ümumi təhsil müəssisəsindən olan şagirdlərin video təqdimatları münsiflər heyəti tərəfindən qiymətləndirilib. Ən yaxşı təqdimat müsabiqəsinin nəticələrinə əsasən 7 nəfər 1-ci, 14 nəfər 2-ci, 19 nəfər 3-cü dərəcəli diplomla, 25 nəfər isə tərifnamə ilə təltif olunub. Heydər Əliyevin anadan olmasının 97-ci il dönümünə həsr olunmuş onlayn konsert keçirilib. Konsertdə Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyası, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti, həmçinin Azərbaycan Milli Konservatoriyasının müəllim tələbə heyəti, eləcə də təhsilini xaricdə davam etdirən tələbələr çıxış edib. Onlayn konsertdə ümummilli liderin sevdiyi mahnılar və Azərbaycanın görkəmli bəstəkarının məşhur əsərləri səsləndirilib. Təhsil Naziri Ceyhun Bayramov Təhsil Nazirliyi yanında yaradılan İctimai Şura üzvləri ilə video konferans keçirib. Onlayn görüşdə koronavirus pandemiyası dövründə ölkə ərazisində tədrisin məsafədən təşkili eləcə də Nazirlik və İctimai Şura tərəfindən görülən işlər barədə danışılıb. Bu dövrdə bütün təhsil alanların məsafədən tədris zamanı təhsilə əl çatanlığının təmin olunması prosesində qazanılmış müsbət təcrübələr, təhsil alanların qiymətləndirilməsi ilə bağlı yaranan çətinliklər də müzakirə edilib. Həmçinin pandemiyadan sonrakı dövr üçün nəzərdə tutulan işlərlə bağlı bir sıra məsələlər müzakirə edilib və təkliflər dinlənilib. Müəllimlərin güzəşli ipoteka hüququ ilə bağlı qaydalara dəyişikliklər edilib. Belə ki, dəyişikliyə əsasən gənc ailənin üzvü olan və azı 3 il ümumi təhsil müəssisəsində müəllim işləyən, eləcə də gənc ailə kateqoriyasına daxil olmayan və 15 il dövlət ümumi təhsil müəssisəsində işləyən şəxslərə güzəşli ipoteka almaq hüququ verilir. Qeyd edək ki, əvvəlki qaydalara əsasən gənc ailənin üzvü olan və ən azı 5 il dövlət ümumi təhsil məktəbində müəllim işləyən şəxslərə güzəşli ipoteka kreditindən istifadə etmək hüququ verilmişdi. Əvvəl güzəşli ipoteka hüququ müəllimlər üçün 5 il müəyyən edilmişdi. Bundan və qayda ancaq ümumi təhsil məktəbində işləyən şəxslərə əhatə edirdi. Qaydada həmçinin gənc ailə kateqoriyasına daxil olmayan müəllimlərə güzəşli ipoteka kreditinin verilməsi də nəzərdə tutulmamışdı. Heydər Əliyevin anadan olmasının 97-ci il dönümünə həsr olunmuş şahmat üzrə onlayn beynəlxalq təhsil kubuku təşkil olunub. Yarışa Təhsil Nazirinin müavini Firidun Qurbanovun iştirakçılara video müraciəti ilə start verilib. Firidun Qurbanov müraciətində mövcud vəziyyətlə əlaqədar onlayn platforma üzərində təşkil olunan tədbirlərin əhəmiyyətindən danışıb, gənc şahmatçılara uğurlar arzu edərək turniri açıq elan edib. 9-10 may tarixlərində chess.com internet portalı üzərindən 17 yaşa da şahmatçılar arasında keçirilən beynəlxalq yarışda iştirak üçün 43 ölkədən 209 şahmatçı, o cümlədən 5 beynəlxalq qrasmeyzdir, 18 beynəlxalq usta, 38 fide ustası qeydiyyatdan keçib. Ölkəmizi bu turnirdə ümumilikdə 37 şahmatçı təmsil edir.
9 may faşizm üzərində qələbənin 75 illiyinə həsr olunmuş Heç kim unudulmur, heç nə yaddan çıxmır mövzusuna həsr olunmuş onlayn rəsim müsabiqəsi keçirildi. Mövcud karantin rejimi ilə əlaqədar Təhsil Nazirliyi 2 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin təşkilatçılığı ilə onlayn formada keçirilən müsabiqənin əsas məqsədi böyüməkdə olan nəslin vətənpərvər ruhda tərbiyəsinə diqqət və qayğının daha da artırılması, Böyük Vətən müharibəsində şücaət göstərən qəhrəmanlarımızın gənc nəslə tanıdılması, qələbənin qazanılmasında ölkəmizin əvəzsiz rolunun nümayiş olunması, eyni zamanda istedadlı və perspektivli gənclərin üzə çıxarılmasından ibarətdir. 3 yaş qrupu üzrə keçirilən müsabiqə Uşaq Gənclər İnkişaf Mərkəzlərinin 220 dərnək üzvü tərəfindən ümumilikdə 250 rəsim işi onlayn formada göndərilib. Pandemiya dövrü ərzində şagirdləri ilə həm video dərslər, həm də virtual şəkildə daim təmasda olan müəllimlərə ölkənin ictimai xadimləri, ziyalıları təşəkkür ünvanlayıb. Buyurun, izləyək. Əziz müəllimlərimiz, sizə çox minnətdarıq. Əziz müəllimlər, istəyirəm sizə təşəkkürümü bildirim. Sevimli müəllimlərimiz, sizə təşəkkür edirik. Sizə təşəkkür edirik. Çox sağ olun. Allah sizi canınızı sağ eləsin. Müəllim işi dünyanın ən şərəfli missiyalarından biridir. Bu çətin günlərdə iş başındasınız. Öz şərəfli vəzifələrinizi uğurla yerinə yetirdiniz. Azərbaycanda tədris təhsil prosesi dayanmayıb. Biz hər gün onlarla, yüzlərlə müəllimlərimizi evdə, televiziyadan, internetdən, sosial şəbəkələrdən birbaşa elektron vasitəsilə dərsləri keçirsin. Müəllimlərimiz, həkimlərimiz və polislərimiz kimi ön cəbhədəsiz və mən fəxr edirəm ki, mən də müəlliməm. Yaxın zamanlarda biz yenidən məktəblərimizdə himnimizi eşidəcəyik. Bu ağır günlər ötüb keçəcək. Həmin auditoriyalar və sinif otaqlarına gələcəksiniz və düşünürəm ki, tezliklə gələcəksiniz. Uşaqlarımızla, nəvələrimizlə dərsə tələsəcəyik. Müəllimsiz heç kəs olmuş. Bu çətin vəziyyətdə uşaqları belə baş-başına qoymursunuz. Övladlarımız üçün çəkdiyiniz bu zəhmətə görə sizə öz minnətdarlığımı bildirirəm. Biz övladlarımızı, nəvələrimizi sizə etibar etməklə həm də gələcəyimizi düşünürük. Deməli, siz gələcəksiniz. Məktəblərə gələcəksiniz. Və bizim balalarımıza gəlib məktəblərdə dərs verəcəksiniz. Bu çətin günlərdə siz həmişəki kimi öz xalqınızdan olmuşsunuz. Çox sağ olun. Sabahınız xeyir olsun. Sabahımız xeyir, əziz müəllimlərimiz. Hörmətli izləyicilər, bu həftəlik bu qədər. Təhsil xəbərlərini Təhsil Nazirliyinin rəsmi EduGovaz saytından, eləcə də sosial şəbəkələrdəki hesablarından izləyin. Evdə qalın, təhsildən qalmayın. Sağ olun.